Bu sizə hamının qarışdırdığı, başa düşə bilmədiyi sinir sistemində sinirlər, neyronların və refleks, sadə və mürəkkəb reflekslər haqqında danışmaq istəyirəm. Biz bilirik ki, bizim orqanizmimizdə 3 növ neyron var. Neyronlar sinir hüceyrələridir. Birinci növlarımıza bizim aiddir. Hissi neyronlar. Hissi neyron. İkinci növ neyronlarımıza hərəki. Üçüncü növ neyronlarımıza isə ara neyronlar aiddir. Hər bir neyron özü 3 hissədən ibarətdir. Neyronun cismi var, nüvəsi var. Qısa çıxıntıları, dendritləri, uzun çıxıntısı, aksonu var. Uzun akson, cisim və dendrit. Qısa çıxıntı. Hər bir neyronda bu şəkildədir. Və bir neyronun daxilində sinir impulslarının ötürülməsi dendritdən cismə, cisimdən aksona istiqamətindədir. Əgər iki neyron arasında impulsun ötürülməsini deyəcək olsaq, bu zaman əgər bu neyronun yanına bir dənə də neyron qoysaq, onun dendritləri, ikinci neyronun cismi və bu da aksonu. Bu zaman ötürülmə belə baş verər. Bir neyronun dendriti onun cisminə, sonra aksonunu ötürər. Həmin neyronun aksonu isə digər neyronun dendritinə, o da cisminə, o da aksonunu ötürər. Yəni, bir neyron daxilində dendrit, cisim, akson, iki neyron arasında ötürülmə isə birinin aksonu, digərinin dendritini ötürər. Və bu zaman neyronlar arasında bir əlaqə yaranar. Buna da əlaqə, rabitə, yəni sinaps deyirik biz. Sinaps. Hissi, hərəki və ara neyronların hər üçü bu dediyimiz quruluş hissələrindən ibarətdir. Dendrit, cisim və aksondan. Gəlin baxaq, sinirlər nədir bəs? Sinirləri neyronlarla biz niyə qarışdırırıq? Biraz funksiya və adları oxşardır. Sinirimiz hissi sinir, hərəki sinir və qarışıq sinir. Hissi hərəki neyrona bənzəyir, sadəcə sonuna sinir deyirik. Və qarışıq sinir. 3 növdə sinirimiz var. Sinirlər neyronların mərkəzi sinir sistemindən kənarda yerləşən, üzəri miyelinlə örtülü uzun çıxıntılarının ibarət liflərdir. Üzəri miyelinlə örtülən hissəsi isə neyronların aksonlarıdır. Çünki aksonların üzəri ağ miyelin qişa ilə örtülübdür. Bu da həmin hissədə sinir impulslarının daha sürətlə ötürülməsinə təsir göstərir. Amma bütün aksonların üzəri ağ miyelin qişa ilə örtülüb desək, bu yanlışdır. Çünki ara neyronun üzəri, ara neyronun aksonunun üzəri ağ miyelin qişa ilə örtülməyibdir. Çünki o boz maddənin əmələ gəlməsində iştirak edir ara neyron və onun üzəri ağ maddənin örtülə bilməz. Bu da belə. İndi biz deyirik ki, hissi sinirlər, hissi liflərdən ibarətdir. İmpulsları mərkəzi sinir sisteminə ötürür. Yəni, hər hansı bir orqandan mərkəzi sinir sisteminə, onurğa beyinə və ya baş beyinə sinir impulslarını ötürən sinir lifləri hissidir. Yəni, biz əlimizi vururuq nəyəsə, isti bir əşyaya, əlimiz yanır, həmin impulsu, reseptorlarımız ötürür hissi sinirə, hissi sinir onu alır, aparır mərkəzi sinir sisteminə və mərkəzi sinir sistemindən də cavab reaksiyası gəlir hərəki sinir vasitəsilə və biz əlimizi çəkirik həmin nahiyədən. Hərəki sinirlər isə hərəki liflərdən ibarətdir, sinir impulslarının mərkəzi sinir sistemindən işçi orqana ötürür. Qarışıq sinirlər həm hissi, həm də hərəki liflərdən ibarətdir, impulsları hər iki istiqamətdə ötürülməsində iştirak edir.
Bir dənə burada istisna var. Hissi sinirlər. Biz dedik ki, sinirlər neyronların uzun çıxıntılarıdır. Neyronun uzun çıxıntısı da akson adlanır. Hissi sinirlər isə dendritlərdən təşkil olunubdur. Hissi neyronların dendritindən, ümumiyyətcə dendritdən təşkil olunub. Çünki hissi sinirlər, hissi neyronun uzun çıxıntısı onun aksonu yox, dendritidir. Buna görə də biz deyirik ki, hissi sinirlər dendritlərdən təşkil olunub, aksondan yox. Yəni, testlərdə bu şəkildə çıxacaq qabağımıza. Bu şəkildə yadda saxlasaq, bunu səhv yazmarıq və buna bağlı problem yaşamarıq. İndi gəlin sizinlə refleks haqqında danışaq. Sadə və hər bir refleks özü 5 hissədən ibarətdir. Yəni, refleks qövsü dediyimiz hissələr 5 ədəddir. Birinci hissə onun reseptor hissəsidir. İkinci hissi yoldur. Üçüncü mərkəzdir. Mərkəz yəni onurğa beyin ola bilər, baş beyin ola bilər. Dördüncü hərəkidir. Beşinci də işçi orqandır. Hər bir refleks bu ardıcıllıqla baş verir. Sadə və mürəkkəb refleksin tək fərqi odur ki, mürəkkəb refleksdə ara neyron iştirak edir, sadə refleksdə ara neyron iştirak etmir. Gəlin indi bu sadə diz refleksi üzərindən refleksi izah edək. Çəkici vururlar insanın dizinə. Dizdəki reseptorlar həmin impulsu qəbul edir, ötürür hissi sinirlərə. Baxın, bir yazıram, yəni refleks qövsünün birinci nahiyəsidir. Burada reseptor. Reseptorlardan aldı sinir impulslarını hissi sinirlər demişdik nə edir? Reseptorlardan alır və mərkəzi sinir sisteminə ötürür. Mərkəzi sinir sisteminə ötürəndən sonra burada bu liflər, hissi liflər demişdik ki, hissi neyronların dendritidir. Yəni, bura dendrit yaza bilərik. Cismi isə mərkəzi sinir sistemindən kənarda yerləşir və düyün əmələ gətirir. Akson isə arxa kökləri əmələ gətirir və ağ maddənin əmələ gəlməsində iştirak edir. Bu da aksonu. Daha sonra mərkəzi sinir sistemində boz maddə, kəpənəyə bənzər boz maddə içərisində yerləşir. İndi mən kənardan yazacağam. Siz düşünün ki, bu boz maddənin içərisindədir bu kənarda yazdığım hissələr. Biz demişdik, götürülmə necə gedirdi? Dendrit cisim akson istiqamətində bir neyronun daxilində bir neyrondan digərini ötürür. Birinin aksonu ötürəcək o birisinin. Yəni, ara neyronun dendritinə, cisminə, o da onun aksonuna. Bir də boz maddədə yerləşir hərəki neyronun dendriti, cismi, aksonu isə bayırda yerləşir. Ara neyronun dendriti, cismi, aksonu istiqamətində impulslar ötürülür. Ara neyronun aksonu ötürür həmin impulsu hərəki neyronun dendritinə, o da ötürür hərəki neyronun cisminə. Və hərəki neyronun cismi ötürəcək həmin impulsu hərəki neyronun aksonuna. O da mərkəzi sinir sistemindən impulsu götürür, aparır işçi orqana. Və bu hərəkinin aksonudur. Həm də ön kök əmələ gətirir. Hərəki neyronun aksonu ön kökünü əmələ gətirir onurğa beynin. Hərəki neyronun aksonu uzun çıxıntısı və hərəki sinir lifini əmələ gətirir. Hissi neyronun aksonu arxa kökünü əmələ gətirir onurğa beynin. Hissi neyronun cismi sinir düyünlərini əmələ gətirir. Hissi neyronun uzun çıxıntısı onun dendritidir və hissi sinir əmələ gətirir. Bu hissi və hərəkinin çıxdığı yer isə bu nahiyə, məsələn burada da var. Bu nahiyə isə həm hissi, həm də hərəki ötürülmələr baş verir və burada qarışıq sinirlər adlanır, çıxdıqları yer. 31 cüt qarışıq sinir var onurğa beyindən çıxan. Boz maddənin əmələ iştirak etdi, onun içərisində yerləşən ara neyronun hər şey, yəni dendriti, cismi, aksonu. Hərəki neyron isə sadəcə dendriti və cismi. Ağ maddənin əmələ gəlməsində iştirak edəcək. Deməli, hərəki neyronun aksonu,
hissi neyronun aksonu, cismi və dendriti. İndi biz mürəkkəb refleksi yazacaq olsaq, impulsların ötürülmə ardıcıllığı ilə refleks qövsünün birinci hissəsi onun reseptor hissəsidir. Reseptor hissədən impulslar ötürüləcək ikinci hissə hissi yola, yəni hissi sinirə, hissi sinir, yəni burada hissi neyronun dendriti, o da ötürəcək cisminə, o da ötürəcək aksonuna. Bu ardıcıllıqla gedəcək. Daha sonra, üçüncü hissə mərkəzi hissədir. Mərkəzdə də ara neyronun dendriti qəbul edəcək hissinin aksonundan impulsları, ötürəcək cisminə, ötürəcək aksonuna, o da ötürəcək hərəki neyronun dendriti və cisminə. Hərəki neyronun cismi dördüncü nahiyədə gəlir hərəki yol, hərəki aksonunu ötürəcək. O da 5-ci işçi orqana. Bu dediyimiz mürəkkəb refleks üçün keçərlidir. Ara neyronunda iştirak etdiyi. Amma şəkildə gördüyümüz, mən izah üçün bunu belə dedim, şəkildə gördüyümüz sadə diz refleksidir. Sadə diz refleksində ara neyron iştirak etməyəcək. İndi bu o demək deyil ki, refleks qövsünün üçüncü hissəsi olmayacaq. Bu o deməkdir ki, sadəcə ara neyronun dendriti, cismi və aksonu olmayacaq sadə diz refleksində. Yəni, yoxdur bunlar. Bəs nə var? Hər ikinin dendriti və cismi. Yəni, ötürülmə bu dəfə belə gedər. Reseptor ötürəcək hissi neyronun dendritinə, o da cisminə, hissinin aksonuna. Hissinin aksonu ötürəcək üçüncü hissədə, mərkəzdə, boz maddənin içərisində yerləşən hər iki neyronun dendritinə, o da hər iki neyronun cisminə. Daha sonra hər iki neyronun cismi ötürəcək dördüncü nahiyə, yəni hər iki yol, hər iki neyronun aksonuna. Aksonda artıq hər iki sinir şəklində çıxır bayra, gəlir 5-ci hissəyə, işçi orqana. Sadə diz refleksimiz bu şəkildə davam edəcək.